Fotoda Sovet İttifaqı qəhrəmanı, Partizan Hərəkatının aparıcı döyüşçüsü Mehdi Ənifoğlu Hüseynzadədir. Əfsanəvi Mixail haqqında çoxumuz bilirik. Uzaq Sahillərdə filmində bu qəhrəman barədə ətraflı məlumatlar verilib. Lakin onun öldürülməsi səhnəsi və onun müharibə illərindəki fəaliyyəti Sovet senzurası tərəfindən bilərək gizlədilib. 1946-cı ildə Mehdi Hüseynzadə vətən xaini cinayətkar kimi axtarılarkən, onun cinayət işi açılarkən artıq dünyada yoxdur. Bəs qəhrəmana niyə cinayət işi açılmışdır? Onun ölümündə Sovet KGB'si niyə fərman vermişdi? Niyə öldürüldü Mixailo? Mehdi Ənifoğlu Hüseynzadə 22 dekabr 1918-ci ildə Bakının Novxanı kəndində anadan olmuşdur. 1932-ci ildə o Azərbaycan Dövlət Rəssamlıq Məktəbinə daxil olmuş, 1937-ci ildə oranı bitirmişdir. 1937-ci ildə Leningrad Xarici Dillər İnstitutunda təhsilini davam etdirmişdir. 1940-cı ildə yenidən Bakıya qayıdıb Azərbaycan Dövlət Pedagoji İnstitutunda öz təhsilini davam etdirib. Böyük Vətən müharibəsi başlandıqdan sonra 1941-ci ilin avqustunda Mehdi Qızıl Orduya çağırılmış, 1942-ci ildə Tbilisi Hərbi Piyada Məktəbini bitirdikdən sonra cəbhəyə yollanmışdır. Minomyot tağmını komandiri kimi Stalingrad döyüşündə iştirak etmiş, 1942-ci ilin avqustunda Kalaç şəhər ətrafında qanlı vuruşmaların birində ağır yaralanaraq almanlar əsir düşmüşdür. O, Avstriyanın Matsen həbsxanasında saxlanılırdı və bu həbsxanada əsirlər diri-diri yandırılırdı. Azərbaycanlı əsirlər həbsxanada olduğu müddətdə 163-cü Alman diviziyası komandiri Polkovnik İsrafil Bey və İspar İsrafil Bey olub. Həmin vaxt Məhəmməd Əmin Rəsulzadə, İsrafil Bey İsrafil Bəyov və Fətəli Bəy Düdəngiz ki, azərbaycanlı əsirlərlə görüşürlər. Onlar azərbaycanlı əsirlərin ölkəmizin müstəqilliyi uğrunda mübarizə aparmağa səsləyirlər. Mehdi Hüseynzadə də bir qrup azərbaycanlı əsirlə birgə bu təklifi qəbul edir. O, alman və italyan dillərini mükəmməl bildiyinə görə, Düdənginskinin səyi nəticəsində Cavad Həkimli ilə birgə xüsusi məktəbdə təhsil alır. Rusiya İmperiyası Birinci Dünya Müharibəsində böhran keçirən zaman əsarət altında olan xalqlarda Milli Azadlıq Hərəkatı gücləndi. Rəsulzadə Qafqaz Azərbaycanında Milli Azadlıq Hərəkatının rəhbərlərindən biridir. Onun rəhbərliyi etdiyi Müsavat Partiyası Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparıb. 1918-ci ilin 28 mayda Müstəqil Azərbaycan Xalq Cumhuriyyəti yarandı. Rəsulzadə Milli Şuranın sədri oldu. Cənub Qafqazda 114 min kvadrat kilometr ərazini əhatə edən AXC 1920-ci ilin aprel 28-də Sovet Rusiyasının işğalına məruz qaldı. Onun lideri Məmməd Əmin Rəsulzadə mühacirətə getdi və ömrünün sonuna kimi Sovet Rusiyasına qarşı mübarizə apardı. Düdənginski olduqca bacarıqlı bir zabit idi. O, 1939-cu ildə Finlandiya müharibəsində iştirak etmiş, Qırmızı Ulduz Ordeni ilə təltif olunmuşdu. Bir müddət Leningrad dairəsi qərargahında 6-cı şöbənin rəisi işləmişdi. 1940-cı ildə Sovet ordusu hissələri Baltikyan Respublikasını işğal etdikdən sonra Düdənginski riqada yerləşən hərbi qərargaha göndərilmiş, orada almanlara əsir düşmüşdü. İkinci Dünya müharibəsində Leningrad hərbi dairə qərargahına xidmət etmiş və 6-cı şöbənin rəisi olmuşdur. Sonradan almanlar tərəfindən bolşeviklərə qarşı vuruşmuşdur. Müharibədən sonra ABŞ Konqresi maliyyələşdirdiyi Azadlıq Radiosunun Azərbaycan redaksiyasının eyni zamanda Azadlıq Jurnalının baş redaktoru olub, ABŞ-la qərb dövlətləri ilə ciddi əlaqələr qurub, Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparıb. Cavad Həkimli 1936-cı ildə Sovet ordusunda xidmətə başlayıb. 1938-ci ildə Tbilisi Ali Hərbi Məktəbini bitirib, vzvod komandiri, rota komandiri, mavini, batalyon qərargahının rəisi olub. 1941-42-ci illərdə Krımda gedən döyüşlərdə iştirak edib. 1940 mayında ağır yaralanaraq əsir alınıb. Almaniya, İtaliya və Yugoslaviyanın hərbi əsirləri düşərgəsində saxlanılıb. Düşərgədəki əsirlər səncəni davad Cavad bir nəfərlə Azərbaycanlı ilə tanış olur. Bu digərlərindən xarakterinə, xasiyyətinə, davranışına, hərəkətlərinə, zəravatçılığına görə xüsus seçilən və sonradan əfsanələşən qəhrəman Mixailo Mehdi Hüseynzadə idi. Onlar bir-birinə əmi oğlu deyə müraciət etməyə başladılar və getdikcə həqiqi dosta çevrildilər. İkinci Dünya Müharibəsinin iştirakçısı, əfsanəvi partizan Mehdi Hüseynzadənin komandiri, 162-ci Türkistan diviziyasının legioneri, İtaliya və Yugoslaviya Azadlıq Hərəkatının qəhrəmanı, Rus Qayçeta rotasının rəhbəri, kapitan Cavad Həkimli 27 fevral 2006-cı ildə vəfat etmişdir. Türk tatar əsirlərinin milli legionerlər yaratmaq fikrini iki türk generalının xüsusi rol olmuşdur və 1941-ci ilin oktyabrında bu plan müsbət həyata keçirilməsi cəhdləri göstərmişdilər.
Həmin generallardan biri tanınmış hərbiçi Nuri Paşa, digər isə general Hüsnü Əmir Ərkilət idi. Almanların hərbi əsirləri iş aparmaq məqsədi ilə ayrı-ayrı xalqlardan mühacirətdəki liderləri ilə əlaqələr qururdular. Bundan ötürü Şərq Nazirliyi tərkibindəki müvafiq komissiyalar yaradıldı. Türk tarixçi alim Nəsimən Yaqublu Məhəmməd Əmir Rəsulzadə adlı kitabında yazır ki, Rəsulzadə müharibənin ilk aylarında yüzlərlə Azərbaycanlı hərbi əsirin Yahudi adı ilə qətli yetirilməsindən xəbər tutur. Belə ki, Almanlar 1500 Azərbaycanlını günlərləyəndən sonra onlar Yahudi olmadığını bilirlər. Rəsulzadə Almaniyaya gələrək burada 1941-ci ilin iyununda yaradılan Şərq Nazirliyin rəhbərləri ilə görüşür və Azərbaycanlı əsirlərin güllələnməsinin dayandırılmasına nail olur. Bəzi məlumatlarda isə deyilir ki, Yahudilərin də Türklər kimi sünnət olunduğunu və onların bir-birindən fərqləndirməyi sübuta yetirmək üçün Rəsulzadənin xahişi ilə Hitler hökuməti Qüds müftisi Əl-Hüseyni Almaniyaya gətirir və həmin fərq Hitlərə izah edilir. Bu hadisədən sonra Almanlar Azərbaycanlıların Yahudi adı altından güllələnməyini dayandırırlar. Lakin mühacirlər Almaniya hökuməti təmsilçiləri ilə danışıqlar heç də uğurlu getmirdi. Xüsusən Şimal Qafqaziyalı, Gürcüstanlı və Azərbaycanlar öz ölkələrinin müstəqilliyini irəli sürdüyündə Almanlar tərəfindən qəbul edilmirdi. Belə olduqda Azərbaycan təmsilçisi Məhəmməd Əmir Rəsulzadə və Şimali Qafqazlı Səid Şamil Almaniyaya çıxıb getmək məcburiyyətində qalmışdılar. Lakin Fon Mende çətinliklə də olsa Rəsulzadəni müvəqqəti olaraq burada saxlaya bilmişdi. Daha sonra Mehdi Hüseynzadə 162-ci Piyada Diviziyasının Kəşfiyyat İdarəsi rəisi təyin edilir. Sovetlərə qarşı vuruşan Mixailov döyüşlərin birində partizanlara əsir düşür. Partizanlar onu inandırıb öz tərəflərinə çəkə bilirlər. Əvəzində Bakıya qayıdacağına və üzərindən xain adını götürüləcəyinə vəd edirlər. Sovet təhlükəsizliyi orqanları məsul şəxsi onunla görüşmək üçün İtaliyaya gəlir. Onlar rəsmi bağışlama kağızı verirlər və almanlara qarşı partizan hərəkatına qoşulmağa cəlb edirlər. Bu iş isə Anjel adlı qızdan istifadə edirlər. Mixailanın ürəyini ələ almağı bacaran Anjeli müharibədən sonra Bakıya qayıdacaqlarını və onunla ailə quracağını deyir. Mehdi bir müddət almanların kabusuna çevrilir. Mehdi Yugoslaviya və İtaliya partizanlarına qoşuldu. Mehdi Granik adını 31-ci diviziyanın 9-cu qarşı İtalyan Yugoslav körpüsü qərargahının xüsusi təxribat kəşfiyyat dəstəsini yaratmışdı. Mehdi Hitlerçi zabit forması və yoxsul kəndli libasında Adriatik dəniz sahilindəki şəhər və kəndləri sərbəst gəzir, partizanlara lazım olan kəşfiyyat xəbərlərini toplayırdı. Faşistlər kino filminə baxarkən Mixailo öz cəsur kəşfiyyatçı dəstəsi ilə birlikdə Opçina kino teatrının binasını partlatmışdı. Bu əməliyyat zamanı 80 nəfər faşist məhv olmuş, 110 nəfərindən çoxu ağır yaralanmışdı. Bundan biraz sonra Mixailonun rəhbərliyi etdiyi dəstə Triest Alman hərbi xidmətçilərinin aşxanasını partlatmışdı ki, bunun nəticəsində də 100-dən çox Alman zabiti ölmüş və yaralanmışdı. Mixailo faşistlərə xidmət edən 2-ci Piccolo qazeti redaksiyasının və mətbəsini Qaritsa yaxınlığında faşistlərin 200 ton benzinlə dolu anbarını partlatmışdı. Qaritsa şəhərində faşist bankını talayıb partizan dəstəsinə 1 milyon manat gətirmişdi. Mixailonun qəhrəmanlığı bununla bitmir. O, onlarca dəmir və şose yolları körpüsünü, çoxlu faşist avtomatını partlatmışdı. Şimal İtaliyanın Udinese şəhərində 700 nəfər yerli partizan və Sovet əsirin əsarətindən qurtarmışdı. Yeni qərargahı göstərişinə əsasən Mixailo Alman hərbi texniki paltarında tək başına faşist təyyarə meydanına gəlib bir neçə hərbi təyyarəni mina vasitəsilə dağıtmışdı. Onun bu uğurlarını görən Sovet KGB-si Mehdiyə legioner ordusundan geri qayıtmağı və Məhəmməd Əmir Rəsulzadə, İsrafilbəyov və Fətəli bəy Düdənginskini öldürməyi tapşırır. Sovetlər hesab edirlər ki, əgər bu üç şəxs olsa, Azərbaycanlı legionerlər Alman ordusundan pərən düşəcəklər. Mixailo bu əmrə tabi olmayacağını bildirir. O, Alman həbsxanasında həyatə xilas edən bu üç şəxsə qarşı heç bir addım atmayacağını deyir. Sovetlər buna qarşı olaraq ona təzyiq edirlər. Dostları ona deyir ki, ölümünə fətva verdi. Ona da içi İtalyan pulları olan çanta verib gizlənməyi tapşırırlar. Yaxın dostu Sar Mehdi ilə gəlib Vitovya kəndində 3 metrin 3 metri olan ambarda gizlənir. Onlar yerini partizan yoldaşı Andrey Komel'dan başqa heç kim bilmirdi. Bu zaman xəbər gəlir ki, Almanlar artıq Vitovya kəndinə hücum edib və onlar Mixailonun axtarışına başlayıblar. Mehdi ilə Sar Almanlarla döyüş olacağını gözləmirmiş. Sonradan məlum olur ki, məhz Almanlar Mehdinin yerini Sovetlərə özü deyib, güya Almanlar onların danışdığı bu yeri bilirmiş.
Sar çatdı çardaqdan aşağı inərkən almanlar onu vururlar. Bunu görən Mixailo pəncərədən tullanır və bu zaman snayper gülləsinə tuş gəlir. Ağır yaralanan Mixailo kənddən çıxmağa müvəffəq olsa da çoxlu qan itirdiyindən yoluna davam edə bilmir. Mixailo ilə orada cazənin dünyasını dəyişir. Lakin almanlar onun cəsədini tapa bilmirlər. Mehdi Hüseynzadənin cəsədini 4 yaşlı bir qız tapır. Həmin qız Vitovli kəndindəki arxın kənarında cəsədi tapır və Mixailo onu eləcə orada dəfn edirlər. Qız ifadəsində yazır ki, yolun kənarında kiçik bir su sağıcı vardı. Mixailonun başı həmin suyun içinə əyilmişdi. Su qırmızı tım rəngdə idi. Yağış yağırdı və Mixailonun saçının boyası rəngi çıxmışdı. O almanlara oxşamaq üçün alman zabiti mindir geyməkdən başqa həm də saçını boyadırdı. 3 gün sonra Cavad həkimli Mixailonun cəsədinin burada saxlanmadığı mümkün olmadığını, partizanlarla almanların Mixailonun hələk olmasından xəbər tutduğunu deyir. Onlar Mixailonun cəsədini çıxarıb 30 kilometr kənarda yerləşən Çefavan kəndində qardaşlı qəbristanlığında dəfn edirlər. Həmin qəbristanlıqda ən birinci qəbir Mehdi Hüseynzadənin məzarıdır. Mehdi Hüseynzadə 1944-cü il noyabr 2-də vəfat edib. Onun qəbristu abidəsi üzərində Mehdi Mixailo sözləri həkk olunur. Nəhayət Balkan dövlətləri, partizan hərəkatının üzvləri, çoxsaylı müraciət, yüzlərlə qəhrəmanlıq sənədlərinin təqdimatından sonra 1957-ci ilin aprelin 11-də SSR Ali Sovet Rəyasət Heyətinin fərmanı ilə Mehdənif oğlu Hüseynzadə Sovet İttifaqı qəhrəmanı adı verilir. Belə videolardan xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.